Herkese salamlar dostlar. Necəsiz? Yəqin yaxşı olarsınız. Bu gün də yeni bir video, yeni bir oyunla, əslində yeni deyil, əvvəl oynamışıq. Yəni ki, gözəl bir oyunla qarşınızdayım uşaqlar. Bugün nə oynayırıq? Bu oyunun supermarket oyunudur. My Supermarket nədir? Elə bir oyundur. Bugün bunu oynayacağıq. Burada yəqin ki bunu əvvəldən bilənlər var, bilməyənlər də bilənlərdən soruşsun, onsuz onlar başa salan. Hər nəsə. Nə oldu lan? Oo, haldı haldı. Oba, 34 səviyyə. Nə yaxşı. Hər nəsə. Hə, yəni deyirəm ki, əvvəlki videolardan baxa bilərsiniz. Burada bizim stoklanacaq yeyəcəklərimiz var, yeyəcəklərimiz. Burada da marketimizdir. Nə meyvə tərəvəz olan hissədir, çörəklərimiz var. Nə bilim, qəşəng bir milkimiz var, milkimiz. Sonra yoğurtumuz var. Çoxoco dream. Çoxoco dream? Çoxoco dream nədir la? Yox bir. Hər nəsə, yəni hər şeyimiz vardı. Ay Allah, buranı yenə batırdılar. Ay tərbiyəsizləri. Siz niyə bura sok tökürsüz axı? Hər nəsə. Aha, nə deyirdim? Yəni marketimiz belədir, gözəldir. Bu kişi bala burada nə eləyir? Hə, bu şeydir də bildim, başa düşdüm. Hə, hə, bu bizim kassamız idi, başa düşdüm. Kasiyer idi, yəni yadımdan çıxdı. Ayda Azərbaycan ilə yadımdan çıxdı, nə deməkdir. Hər nəsə, ya bizim burada şeyimiz var idi, bax bu. Bunu mən green bean'dir, nə deyir, şey də yəni ki. Aa. Hə, bildim, bildim. Hələ ki bunu qoymağa bir şey yer yoxdur. Lobyadır da, nədir, buzluqlu lobya. Alın, alın, xanım, ay xanımlar, o, polis. Yəqin vergidən gəlibdi. Aha, bu şey də vampir, vampir olan var ya. Gör, gör nə neyinir o telefonda o. Hı, maraqlıdır. Nəysə, görüm sonra batıran yoxdur buraları. Mən belə də eləyə bilərəm ha. Yəni çıxaram bura, buradan da bura. Sonra nə bilim gələrəm burada, ay zibil eləyəmədik. Onda tez tez biz malları yerinə qoyaq. Bax məsələn burada kələm qurtarıbdı. Bir dənə kələm var görəsən. Kələm, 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 kələm. Kələm, kələm yoxdur. Bir dəqiqə, kələm yoxdur. Sonra nə qurtarıbdı? Məsələn, avokado qurtarıbdı. Yerinə tez bazar düzək ki, müştərilər narazıçılıq eləməsinlər də. Nə istəyirsən? Nə istəyirsən? Bu bir şaka mı? Bu əşya nədir? Əşya. Nə malı? Xoşlamırsan get başqa marketə də bu əşyahanı. Kola, şey, nədir? Pepsi, Pepsi'dən biraz qoyaq, Pepsi'dən. Yəqin ki alıblar Pepsi'ni. Ha, bir də alıblar görsən. Bura biraz, burada bir dənə qəşəng. Pepsi'dən qoy. Yeri də zibillədilər, sağ olsunlar. Hörmətləri artıq olsun. Gələn kimi yeri zibillədilər. Bir dəqiqə. Aha, bunu bura qoyaq. Bunu bura, bunu da bura, qəşəng. Yəni belə də, yəni marketimiz məncə gözəldir, qəşəngdir, işləyir, əladır. Görək meyvə soklarından kimsə nə alıbdımı ya yox. Alıblar. İki dənə də buradan. Tez-tez vitrinləri dolduraq ki, vitrinlər boş olmasın. Daha sonra deyirlər, yox o halını, bu halını. Görürsən, hər dəfə bunlar alış-veriş elədikcə bir dənə bu bir-bir vururam. Oy, nə qədər çox alıblar. Deyəsən qonaqlıq var. 278 manat burada var. Hər gələn keçən 5 qəpikdən 10 qəpikdən artır. Mən də ki bu malları satdıqca məsələn 1800 manat pulum var indi. Yəni bir 200 manatlıq hələ ki iş görmüşük. Al ver eləmişik 200 manatlıq. Bu nədir? Bu nə idi? Başa düşmədim mən. Yox, bu deyil idi. Bu da deyil idi. Bu nədir şey вообще? Başa düşmədim. Hə, şeydir. Bildim, bildim, bildim. Bundan, bundan. İtalyan pastası. Yəni şeydə makaron da makaron. Kutuda makaron belə bir şey. Bundan da hələ alan yoxdur, amma orada gördüm bu sosu pufsu nədir? Bax bundan çox alınıbdı. Bundan biraz yerinə düzək. Ha, şey hə bu frit şeydən də Azərbaycan deyəndə yəni ki dünya adından deyəcəm indi tanımış da Nesquik zat var ya, elə bir şeydir də bu. Meyvəli şey. Adı meyvəli. Meyvəli. Bundan da bura düzdük. Nə istəyirsən hə? Tamam şimdi ağlayıb. Ay yeş kişisən ha. Ay adam kişi olaraq bir dənə gülə görə adam ağlayır ağlıma baş. Armuda oxşayırsan düzdür ha. Nə mə, cəmaatın əməl baş baş qaçıb. Deyir indi oturub burada ağlaya bilərəm. Get zibili otelə tök hə. İndi ağlayacaq sonra göz yaşını biz silək. Xəs. Sonra aha bunu da qoymuşuq. Biraz qəddar oldum. Bəlkə onun gülünü alım verim. Ay yazıq deyirsən Allah. Ürəyim dözmədi. Göz, göz gül alacağam onu, gül alacağam. Gül alacam. Nə oldu bala? Nə oldu ba? O niyə nəfəs aldı? Bu niyə belə, bu nədir? Hə, tupuy burada şey kasada şey var. Ay arvad, ay dur ay xanım. Arvad nəsə. Hə dur ver, ver sonra ged evində yatarsan. Hə saat 8-ə qalıbdı. Haydi o gül almaq istəyən getdi. Haydi az qalıb. Deyən görüm onun gülünü ala bilirəm mən buradan. Gül, gül, gül. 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 Ayda. Hə bir də burada. Deyən bundan istəyir. Al, al, tez al, tez al, tez al. Net saniyəsi var? Ayda. Ayda, ay qaqa. Gözlə gülüb gətirəcəm səni. Çıxdı getdi. Bəs buranı silək. Reklam gəldi. Neyniyim? Reklam gələnə qədər o çıxıb getmişdi. Yığaq bir dənə bunları. İndi bir gəl burada şey elə də. Kassir işdə nə? Kassir deyəsən bir günlükdür də, hə, deyəsən. Elə bir şeydir. Aha, vəsə. Elə bir şey burada bağlan. Oo, 10 qəpik 10 qəpik verin. Bir dəqiqə. Biabırçılıq deyə də ki, şey qutarsın. Bura bağlıdır qəşəng. Bu yeni ildən qalmadı. Deyəsən vaxtım olmayıb bunu götürməyə. Yeni ildən qalma nə varsa hamısını götürüb axşam yığacam. Mesela ay 2 dəqiqə qutardı. Biraz cəld oldu. Cəld oldu biraz. Görək görək nələr qutarıbdı. Şö, qutardı, hamısı qutardı. Deyəm. Gül, gülləri mən hara düzə bilərəm indi? Bu vitrinlərdə hə bildim. Təxmini bildim nəyə düzmək olacaq. Onda bir dəqiqə. Mən bunu bağlayım. Sağlam ol. Asqırmağı gördünüz bir də. Nəysə. Burada südlər. Bax qaqa, siz al çıxın gedin evinizə, eşiyinizə də. Saat 9-dur. Ha, sizin 9-dan sonra çöldə nə işiniz var bax. 1 1 1 1. Bütün vitrinlərin hamısını dolduracağam. Amma mənə birinci şey lazımdır. Bir dəqiqə deyəcəm. Bu vitrin var ya, vitrin. Vitrin, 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 vitrin. Vitrin, vitrin yoxdur ki burada. Hə, furniture. Furniture-dan bir dənə bundan alaq. Amma bunu hara qoyacaq da problem oradadır. Reklam internet söndürmüşəm də. Reklam niyə gəlir? Hə, oyuna çıxdım, girdim. Bir dəqiqə. Onsuz da market bağlıdır. Mən bir dənə bunu şey eləyim. Qutunun içinə qoyum. Bunu hara qoya bilərik? Ən yaxşı, hə. Bir də mən bura qoymuşdum bunu. Bir dənə bura. Hə, vəsə. Bunlarda nə var? Bu nə posterdir, bu nə posterdir? Nə, boş beşə posterdir. Bu yeni el şey burada qalsın. Bir dənə də bunu götürəcəm. Qəşəng, bunu da götürdük, qutunun içinə qoyduq. Bunu da gətirdik, düz qoyduq tam bura. Onda o iki posteri gətirim, asım burada. Ay, ay bacılar, gedin də evizə, eşiyinizə də nə olar. Sadəcə 9-dur. Gələk, gələk. Bunu hansı divardan asa bilərik? Divar deyəndə bax. Bax buradan, bunun düz yanından. Necədir? Qəşəng, qəşəng, qəşəng oldu. Bunu buradan astıq. Mən onsuz şey deməliyəm. Bütün nədir? Təzədən şeyləri doldurmalı, vitrinləri doldurmalıyam. Bunu da qoyaq buradan, qəşəng. Əmi qrup, oy, bu nə də? Qorxdum. Sən gedirsən, hə deyəsən. Getməliydin. Sənə nəsə pul verək. Pul verdik də da. Mübüşdü, sənə də 150 manat pul verdi. Gecə yeni müştəri gəlməyəcək. Bilirəm mən də gəlməyəcək. Lom deyiləm. Buradan pizza. Tony'nin pizzalarından qəşəng bura düzək. Şo. Ya da belə eləyək də. Gəlin, bunların hamısı qalsınlar. Çünki yarı-yarı olmur da. Vitrinlərdən nə qutarıbdı? Məsələn, kələm qutarıbdı. Bir dənə kələm vuraq. Vuraq, kələm vuraq özü. Kələm vuraq. Yəni kələm bir dənə zakaz eləyək gəlsin. Kələm 5.94 aldı. Şöyle bak, Allah qoysa nağd. Hə, mən qutu da şey eləmişdim elə bil. De burada qutu da sifariş eləmişdim. Bunu da açaq görək bunu tam hara düzə qoya bilərik. Bu bura qoyular hə? Məncə hə. Ayda yox qoyulmaz. Başqa, başqa bax məsələn, bax bura gələ bilərik. Belə bax bura qoya bilərik belə. Bax bu formada belə. Ya da ikili yox, ikili olanda da yer dar olacaq da belə. Hə, yaxşıdır belə. De mən hər tərəfli baxım. Çünki birini də zakaz eləyəcəm güllər qoymaq üçün. Çöl, çölə qoya bilərik görəsən. Çöl də yaxşı olardı amma. Dayan, dayan. Aha. Belə yanına məncə birini də qoyarıq hə, o bir tərəfdən. Şö, belə onda bax buradan belə bir dənə də qoya bilərik, qoya bilərik. 100% qoya bilərik. Birini buradan qoyduq. Bir dənə zakaz eləyirəm bundan çünki ehtiyacım var buna. Furniture birini də sifariş elədik, gəldi qəşəng. Qoy gəlsin bizim nədir? Kələmlərimiz. Kələmlərimizi düzək. Pomidor. Bax pomidor nardır. Düz narın bu vaxt gedibdi. Kitayski nardır da. Onu da şeylə düzəldiblər, kompüterlə düzəldiblər, AI nar. Nə götürəcib qoyacaqdım mən ora? Almadı bu, yox. Şey də yox da. Pomidor. Pomidor çox alınan şeydir. Gəlin bir dənə də pomidor zakaz eləyək. Düz mən əslində belə eləməyəcəkdim heç birini. Pomidordur. Bir dənə də gül. Gül, gül anı. Bir dənə belə gül. Bir dənə də belə gül, bir dənə də belə gül. Vəsə. Bunları zakaz elədik, düzərik ora. Pomidordur, güldür, vəsə. Qurtardı bu qədər, qəşəng. Onda mən biraz gözləyim. Bax, bura güllərimizi düzələcəyik. Bu tərəfdən də biraz güllər düzələcəyik. Mən onda gözləyəcəm. Çünki 1 dəqiqə, 2 dəqiqə şeyləri var da bunun. Adı nə olub deyə dayı. Hə, bu gəldi. Mən bunu da qoyum yerinə bir dənə qəşəng. Qoya bilərik də yəqin ki, hə? İnşallah. Aha, aha, aha. Olmadı, olmadı. Biraz belə. Biraz belə. Bir də mən bunu qoyuram. Oyda, xəbərim yoxdur bunlardan. Hər şeyi almışıq. Oh, oy 3000 pulumuz oldu. Oy zibil. Oy zibil. Of, qəşəng. Bu nədir? Bu nədir? Bu nədir? Bu posterdir ha, orqanik şeylər. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bu mən yerə qoyum, bunları rədd eləyim. Bura orqanik meyvələrdən qoyarıq. O camaat gəlib daha çox olar da. Hə, məncə yaxşı olar. Bunu bura. John Wick, John Wick kimdir ola? Bunu da bura. Qəşəng, qəşəng orqanik şeylərdən bax. Tabelam bura. Nədir bu? Hə, belə manager, hə. Onda bunu yuxarıdan qoyaq da belə. Necə olar belə yuxarıdan qoysaq? Closerin bax belə üstündən qoyamırıq hə. Hə, bura qoyamırıq. Bir hara getdi o? Ordadır hələ. A, onda bunu götürək. Supermarket qoy qalsın. Supermarket yaxşıdır. Supermarket yerində qalsın. Bu John Wick'dən 2 dənədir. Bunu da birini asaq tam bu başdan qəşəng. Yarısı qaldı, eyb olmaz. O manageri götürüb götürüb. Bax bunu ya da bunu aparaq bu başa. Yəni buradan keçənlər görsünlər ki, market var da burada. Gəlsin alsınlar. Qəşəng, ha, bu mallarımız da gəlir, çox qəşəng. Bura orqanik meyvə şeylərini qoyacağam. Bura da manager yazsın qoyacağam. İçəri qoymaq olur bunu. Oo, qəşəng içəri qoymaq olur. Onu da elə içəri qoyaq da, qəşəng. Vəsə, əla. Bu nədir? Açaq bir dənə bunu, bir dənə açaq. Aa. Bu nədir la? Bu nədir? Bu nə götürək buradan? Bu nə idi? Hə. Şey, lobya. Onda lobyanı bir dənə yerə qoyaq hələ ki. Hələ ki. Sonra şey eləyərik. Bunu. Aa, aparım şeyə də. Buranın adı yadıma çıxdı. Baza deyirlər, nə deyirlər? Bura qoyum. Yenə malımız gəldi. Hə, bu bir sinəyin reklamıdır. Bu şey var ya, bir də bu. Bunun reklamıdır ya bu. Qəşəng, onu da bura qoyacağam. Aa, bir dəqiqə. Mən belə deyə bilərəm, bunu qoya bilərdim. Yanına da bir dənə vitrindən bir şey düzə bilərdim də. Elə yaxşı olmaz məncə. Məsələn, onlardan sırayla belə vitrin. Yaxşı olardı, amma onun yerimiz yoxdur indi. Bu nədir bəs? Ha, bir də orqanik meyvə tablosu, tabelası nədir? Abay, əla. Vəsə. Sonra bu nədir? Bu oldu gül. 3 dənə gül, 4 dənə gül. Ay Sibil. Ay Sibil. Bunları qoymaq olmur. Bunları mən hara qoya bilərəm? Yox, bir dəqiqə, bir dəqiqə. Belə olmadı axı bu. Bir dəqiqə, uşaq, mən bir də maraqlan bunu hara qoya bilərik? Çiçək rafı deyilən bir şey var imiş. Mən də xəbər şəkildə aldım. Bunu satarıq, satarıq, bir şey olmaz. Sataq neçəyə? Oydu, 40 manat nə də? Satmayaq da onu da. İçsənsə biri qalsın da burada. Nəsə düz, ayda, burada ancaq meyvə tərəvəz düzülür hə. Onda heç nə də neyniyək? Bura meyvə tərəvəz düzərik. Biraz belə yaxınlaşdıraq. Şurada bura meyvə tərəvəz, o birisi tərəfə də o, bu gülləri düzərik. Məncə elə daha yaxşı olar. Abi gül burada, pomidor, pomidorları qoyaq, pomidorları. Ay, bir dənəsi də qaldı. Bir dənəsi də deyək çürük də, çürük də. Attım yalan. Bunlar qızıl gül. Məncə bir dənə də şey olmalıdır, hə? Yoxsa yoxdur? 2 dənə vurdum ki mən bu şeydən. Hə, 1 2 3. Bu nədir? Hə. Bu o bayaq ağlayan kişinin hissəsi idi. Bu qızıl güldür. Bu da ki papatya. Hə. So, onu da 2 də verdim tez bazar gəlsin. Göy tutacam. O bax şey. Bunu da gətirək qoyaq bura, hə? Qoyanmırıq. Bir dəqiqə, iptal etmək. Yerləşdir. Ayda bunu, ayda bunu götürdüm. Gəlin də bunu yerinə qoy. Uşaqlar, mən bir də yerbəyer eləyirəm gələm. Uşaqlar qoydum hər şeyi yerinə, yerli yerinə qoydum. Burada güllərimizdir. 9.50-yə bu bilmirəm bu gülün adını. Qızıl gül 12 manatdır. Uydu, bax deyə. 12 dollardır hətta. Bu da papatyalarda 9 manat 34 dollardır. 9 manat 34 qəpik də yəni. Bura nə qoyacağıq? Bura elə gətirib şeylərdən qoyaq. Bunların hamısını qoyaq. Bura başqa nə qoyaq? Bir dəqiqə, bir dəqiqə. Başqa nə qoya bilərik? Bir dənə mən tez bazar baxım. Uşaqlar 61 dollar da bunlara verdim. Hamısı da gəldi. 30 dənə də şey qaldı. Nar 2 dənə paket nar aldım. Çünki narımız bir burada qurtarmışdı. Birazını da aşağıya düzərik. Bir paketlik də nar, onu da aparıb şeyə qoyarıq da, depoya. Bura çünki doldurmalıydıq biz buranı. Biz elə bunların yanına qoyarıq. Bax elə bura qoyaq narı. Atmayaq çünki heyf olmaz satarıq. Burada kivilərimiz var. Kiviyə düzdür oxşamır. Natural kivi gedir adı, bilmədim valla nədir. Mango kimi bir şey var. Ya burada tropik meyvə kimi bir şeylərdir də. 2.99-dur. Biz də onda sataq 3 manata. Hadi ya. 2.98 olsun. Okey, okey. 2.98 olsun. Problem yoxdur. Burada Zabbagi. Xoşlayıram bunun adını Zabbagi. 3.99 bunu da qoyduq 4 manata. Biraz bundan qoy xeyrimiz çox olsun. 3 manatlıq qoy xeyrimiz olsun, eyb olmaz. 4 manat 25 qəpiyə. Hər yerdə satışı 3 4 manatdan mən 4.25 qoyuram. Niyə? Çünki şəhərdə məndən başqa market yoxdur. Bax adı üstünə la organik produkt dediyi bütün hər yerdə də bu produktlardandır. Bir dənə vitrindəkilərin hamısını gətirək qoyaq yerlərinə. Məsələn bu mangodur. Mangonu nə idi? Bu hansı idi mango budur, hə. Qəşəng. Alsalar day alırlar da yəqin ki. Bunu götürdük. Avocado. Avokadoları qoymuşuq yerinə. Avokado bir qıraqda. Alma. Almaları da bura və bura. Sonra brokoli də ala bilərdik. Amma hələlik brokoli qalsın. Sonra qoyarıq. Bu nədir ki bəs? Bu deyil ki. Nə var? Hə, bu hə, portağaldır bu. İndi portağal var ha. Biber. Biberi götürdük qoyduq. Bir dənə bax bu ərikdən yoxdur. Şey qoydum. Onda baxaq görək günlük nə qədər xeyrimiz, nə qədər ziyanımız var. 94 gün 2 nəfər, 24 nəfər adam gəlibdi. 2 nəfəri əsəbi olubdu. Niyə əsəbləşibdi bilmirəm. 22 nəfər də xoşbəxt olubdu. Qaqaş kimdir? Bunu tanımıram bu kimdir. Gəlirimiz 520 manat gəlir olubdu. 672 manatda gidərlər olubdu. O gidərlər də nəyin gidəridir? Bax, məsələn bu rəfi aldıq, sonra buradakı gülləri aldıq, sonra bunu aldıq. Bir dənə də gül zakaz eləyim hətta. Gül satılar deyə. Ha, bax məsələn 3 dənə də burada. Bahalı olandan bir dənə də qızıl gül eləyək. Bunu götürük 2-dən zakaz elədik. Yerinə qoyaq uşaqlar və demək istəyirəm ki, bu günün bu qədər olsun. Sizin üçün 20 dəqiqəlik boş bekar bir video idi. Gələn bölümlərdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Gələn bölümdə gəlməsi üçün bir ən azı 20 like atarsınız. Sağ olun.